çok garibədir ki, Azərbaycanda, bəs Azərbaycan əhalisində Saakaşviliyə olan sevgi, məhəbbət, hörmət daha çoxdur, nəinki Gürcü xalqında. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamoyim indi. Qonağım isə Real Partiyasının icra katibi Natiq Cəfərlidir. Natiq bəy, xoş gördük sizi. Xoş gördük. Natiq bəy, bildiyim qədər oktyabrın 2-sində Gürcüstanda keçirilən yerli seçkilərdən öncə Gürcüstanda səfərdəydiniz. Bu səfər ərəfəsində də bilirsiniz ki, Gürcüstanın keçmiş prezidenti Mixail Saakaşvili Gürcüstana döndü və həbs olundu. O həbs olunduqdan sonra Gürcüstanın prezidenti Salome Zurabishvili onun əhv olmayacağını bildirdi. Dünən isə baş nazir İrakli Qarbaşvili Saakaşvili'nin cəzasının Gürcüstanda çəkəcəyini bildirdi. Siz bir Gürcüstana, Gürcü xalqına, orada yaşayan soydaşlarımıza bələd olan şəxs kimi nə düşünürsünüz? Saakaşvili'nin həbsdən azad olmasına Gürcü xalqı və soydaşlarımızın münasibəti necə olacaq? Əslində, mənim Tiflisə səfərim başqa tədbirlərlə bağlı idi. Bir neçə beynəlxalq tədbir nəzərdə tutulmuşdu, görüşlər nəzərdə tutulmuşdu. Amma fürsət düşdü deyə orada beynəlxalq müşahidəçilərin bir çox ilə, bir neçəsi ilə daha doğrusu görüşmək fürsətim oldu və seçkilərin ümumi abu havası ilə bağlı, seçkilərin ümumi alqoritmi ilə bağlı müəyyən fikir mübadiləsi sadə vətəndaşlarla, taksi sürücüləri ilə fikir mübadiləsi aparmaq imkanım oldu. Bir şey dəqiqdir ki, Gürcüstan cəmiyyəti, Gürcüstan xalqı indiki durumdan narazıdır. Bu dəqiqdir, çünki pandemiyanın Gürcüstana vurduğu zərbə kifayət qədər ciddidir. Gürcüstan son 15 ildə iqtisadiyyatını turizm üzərinə inşa etmişdi və turizm gəlirləri hesabına həm tədiyyə balansında olan mənfi saldonu qapatmağa bacarırdı, yəni onların İxracatı ilə idxalı arasında ciddi mənfi saldo var idi, təqribən 3 milyard dollara yaxın. Və turizm həmin 3 milyard dolların qapadılmasında mühüm rol oynayırdı. İş yerlərinin yaradılmasında, hətta rəsmi rəqəmlərə görə Gürcüstan əhalisinin 27%-i birbaşa turizm sektorunda çalışan və ona xidmət edən sahələrdə çalışan əhalidir. Yəni, hər 3 nəfərdən biri bu sahədə çalışırdı. Və turizmin tamamilə qapanması son il yarımda və hələ də tam açılmaması kifayət qədər ciddi sosial-iqtisadi problemlər yaradıb. Və narazılıq var. Amma bu narazılıq o demək deyil ki, Saakaşvili və onun partiyasının, əsas müxalif partiya kimi, onların nüfuzunun daha çox artmasına səbəb olur. Yəni, narazıların bir qismi indiki hökumətdən də narazıdırlar və müxalifətdən də, yəni alternativ bir fikirlərin olacağına, alternativ bir gedişatın olacağına güvən yoxdur, belə demək mümkünsə. Ona görə də çox qəribə belə bir maraqlı atmosfer var idi. Maraqlı düz istəyirəm. Deyirsiniz ki, güvən yoxdur. Niyə güvən yoxdur? Saakaşvili hakimiyyətdə olduğu vaxtda Gürcüstanda demək olar çox demokratik bir vəziyyət yarandı. Ölkədə korrupsiya, rüşvətxorluq aradan qaldırdı. Cinayətkarlar həbs olundu. Bu halda niyə Saakaşviliyə, Vahid Milli Hərəkətə inam yoxdur, güvən yoxdur? Çox yaxşı sualdır əslində və doğrudan da məsələn çox qəribədir ki, Azərbaycanda, bəs Azərbaycan əhalisində Saakaşviliyə olan sevgi, məhəbbət, hörmət daha çoxdur, nəinki Gürcü xalqında. Bu da maraqlıdır. Orada yaşayan soydaşlarımızın da, Gürcüstanda yaşayan soydaşlarımızın da böyük bir qismi Saakaşvilinin partiyasını və onun özünü dəstəkləyir. Amma baxmayaraq ki, Marnaulidə Gürcüstan Azərbaycanlıların ən çox sıx yaşadığı bölgədə hakim partiyanın namizədi qalib oldu. Amma azərbaycanlıdır, mən tanıdığım şəxsdir, kifayət qədər də qabiliyyətli şəxsdir. O qalib gəldi, yəni Gürcü arzusu orada da qalib, Marnaulidə qalib gəldi. Baxmayaraq ki, Saakaşvili partiyasında namizədi var idi, o da azərbaycanlı idi, yeri gəlmişkən. Amma özür istəyirəm, elə yeri gəlmişkən, o prosesi izlədiyim üçün bilirəm, həmin müxalifət partiyasından olan azərbaycanlı şəxs Mustafayevdir, səhv etmirəmsə soyadı. Onun bugün mən açıqlamasını oxudum. O dedi ki, Marnaulidə seçkilər saxta keçirildi. Yəni, bu iddiaları necə qəbul etmək olarmı? Bəzi saxtakarlıqla haqqında, saxtakarlıqlar haqqında Mərkəzi Seçki Komissiyasına 146 müraciət daxil olub. Amma Mərkəzi Seçki Komissiyasının və beynəlxalq müşahidəçilərin, bu da çox vacibdir, beynəlxalq müşahidəçilərin dediyinə görə bu saxtakarlıq nəticələrə təsir edəcək səviyyədə deyil. Yəni, saxtakarlıqlar olub, 146 belə bir fakt qeydə alınıb, amma nəticələrə təsir edib-etməyəcəyi ilə bağlı ümumi fikir yoxdur.
O ki kaldı sualınızın birinci hissesine Saakashvili'ye niye güven yoktu? Açığı Saakashvili Kürdistan için çok büyük işler görüp, haddinden artık büyük işler görüp, sistem değişikliklerinin öncülüğünü aparıp ve esasen de polisin, hüquq mühafiz organlarının, məhkəmə sisteminin, seçki sisteminin təkmilləşdirilməsində çok ciddi rolu oldu. Ama Gürcülər, yani Gürcü əhalisinin bir qismi ona iki şeyi bağışlaya bilmirlər. Həm də belə təsirat yaranıb. Birinci odur ki, ikinci dönəmində, yani hakimiyyətinin ikinci, prezidentliyinin ikinci dönəmində bəzi addımların, həbslərin və yaxud da sərt davranışların olduğunu düşünürlər ki, bu da Gürcüstan əhalisində müəyyən dərəcədə suallar yaradıb. Bir də Osetiya hadisələri kifayət qədər ciddi suallar doğurur ki, 2008-ci ilin avqust ayında Saakashvilinin spontan hərəkətləri və Osetiya ilə bağlı əsaslandırılmış, hazırlanmış bir əməliyyatın olmaması Rusiyaya şans verdi ki, Tiflisin 26 kilometrliyinə qədər tanklarla gəlsin və Abxaziyanın, Osetiyanın de facto və de jure itirilməsinə şərait yaradıldı. De jure ona görə ki, Abxaziyanın müstəqilliyini bir neçə, Osetiyanın müstəqilliyini bir neçə ölkə tanıdı, o cümlədən Rusiya tanıdı və Rusiya artıq demək olar ki, həmin bölgələri öz ərazisi kimi idarə etməyə başladı. Bax, bu məsələni Saakashviliyə cəmiyyətin böyük bir qismi bağışlamır ki, düşünülməmiş addımıydı, sonuna qədər alqoritmi hesablanmamışdı və nəticə itibarilə də Gürcüstana böyük problemlər gətirdi. Yəni, bu çox vacib məsələdir və Saakashvilinin nüfuzunun və onun reytinginin aşağı düşməsində ən mühüm rol oynayan məsələlərdən birinə çevrildi. Daha bir önəmli məsələ budur ki, Saakashvilidən sonraki yeni nəsillər yetişib də, yeni gənc siyasətçilər yetişib. Onlar artıq Saakashvilinin etdiyindən daha yaxşısını edə biləcəklərinə iddialıdırlar. Və bu da çox vacib məsələdir. Gənc siyasətçilərlə də mən görüşdüm. Ondan öncə də yeri gəlmişkən görüşlərim olmuşdu. Onların sivil toplum nümayəndələri ilə, jurnalistlərlə və yeni gənc siyasətçilərlə. Onlar artıq Saakashviliyə keçmişdə qalmış bir uğur hekayəsi kimi baxırlar. Yəni, çox sağ olsun, çox şey edib, amma bu artıq keçmişdə qalıb. Biz indi daha irəli getməliyik, daha yeni, daha mütərəqqi bir sistem üçün mübarizə aparmalıyıq. Bir də Saakashvili amilinin olması Gürcüstan siyasətində, gənc siyasətçilərin də bir çoxu bunu vurguluyur ki, bu Rusiya ilə gərginliyin əsasını qoyur. Yəni, Rusiya ilə daha gərgin vəziyyət yaradır Saakashvili. Amma Gürcüstanın iqtisadi vəziyyətinə baxdıqda görürük ki, Rusiya nə qədər gərgin münasibətlərin olmasına baxmayaraq Rusiya ilə Gürcüstan arasında ticarət dövriyyəsi kifayət qədər yüksəlib Saakashvilidən sonraki dövrdə, yəni İvanaşvilinin dövründə. Halbuki o rəsmi heç bir postu yoxdur indi, amma bugün də Gürcüstanı idarə edən şəxsdir. Yəni arxasında duran şəxsdir bütün proseslərin. Ticarət dövriyyəsi artıb, turizmlə bağlı vəziyyət yaxşılaşıb. Rusiya turistləri, mən 3 günlük Tiflisdə olanda da gördüm ki, Tiflisi demək olar ki, boşdur. Yəni, əvvəlki Tiflis deyil. Turizm çox, turist çox azdır, amma olanlar da Rusiya turistləridir. Yəni, bu da çox vacib amildir. Və Rusiya turistlərinin Gürcüstana çox gəlməsi, daha çox pul xərcləməsi, oradakı əhaliyə müəyyən gəlir mənbəyi saxlayır. Amma düşünürlər ki, Saakashvili yenidən hakimiyyətə gəlsə, Rusiya ilə vəziyyət daha da gərginləşəcək, həddindən artıq gərgin vəziyyətə gələcək, indikindən daha pis olacaq və ticarət münasibətləri və turizm münasibətləri sıfırlanacaq. Bu isə Gürcüstan əhalisində mənfi təsir göstərər. Amma siz özünüz də bilirsiniz ki, Gürcülərin əksəriyyəti Rusiyanı sevmirlər. Bu sevmək məsələsi deyil, bu sırf biznes məsələsidir. Yəni Rusiyanı sevməmək təbii ki, Abxaziyanın və Osetiyanın işğal altında olduğunu və Rusiya tərəfindən işğal olunduğunu Gürcülər bilir, hamı bunu etiraf edir. Amma biznes məsələsinə gəldikdə başqa çıxış yollarının da olmadığını görürlər. Məsələn, içki ixracatına baxdıqda 200 milyon dollardan çox Gürcüstan ispirtli içki ixrac edir. Bunun az qala 118-120 milyon dollara yaxını Rusiyayadır. İstəyir şərablar olsun, istəyir konyak olsun, istəyir digər içki məhsulları olsun. O cümlədən təbii sular, təbii su ixracatı, Gürcüstanın təbii sular, mineral sularının ixracatı təqribən o da 70-80 milyon dollar civarındadır. Bunun tən yarısı Rusiyayadır. Yəni bunu da anlayırlar ki, Rusiya ilə münasibətlərin tamamilə korlanması Gürcüstan iqtisadiyyatına çox ciddi mənfi təsir göstərən amilə çevrilərlər. Yəni bu pragmatik yanaşmadır. Düzdür, Rusiyaya münasibət yaxşı deyil. Amma sizə mən ora hər il gedən və çox tez-tez gedən bir insan kimi deyə bilərəm ki, Rus dilinə münasibət çox qəribə şəkildə dəyişib. Əvvəllər Rusça heç kim danışmaq istəmirdi. Danışmadılar. Bəli, amma indi elə deyil.
kafelerde, restoranlarda, otellerde, taksi sürücüleri Rusça memnuniyetlə danışırlar, çünkü müştəriləri Rus dillidirlər. Yani Kazakistan'dan, Rusya'dan, Belarus'tan, Ukrayna'dan gelenler Rusça danışırlar. Yani ona göre de bak bu dilə münasibət də dəyişib. Bu da sırf bizneslə əlaqəlidir, sırf yani vəziyyət olan məcburiydi. Bəli, və məcburiyyətdən doğur. Çünki Gürcistan iqtisadiyyatının anatomiyasına baxdıqda görürük ki, ixracat potensialı ithalı qarşılaya bilmir. Yani təqribən 4.5 milyard dollara yaxın ithal olunur ölkəyə. Ama ixracat 2 milyard civarındadır. Yani ondan artıq artmır. Və buna görə də turizm çox önəmlidir və turizmdə də öncül yeri həmişə tuturdu. Rusiya, Azərbaycan, Ermənistan, Türkiyə, İran, yəni bölgə dövlətləri tuturdular. İndi quru sərhədlərin bağlı olması Gürcistan iqtisadiyyatına çox böyük zərbə vurub və Rusiyadan da turist gəlməsə daha pis vəziyyətə düşə biləcəklərini düşünürlər yerli əhali. Amma yenə təkrarlayıram, ciddi narazılıq var. Yəni Tbilisini mən heç vaxt bu qədər qəngin, belə demək olarsa, görməmişdim. İnsanların üzü gülmür, insanlar çox qəzəblidirlər, insanlar təddindən artıq gərgindirlər, dolanışıqla bağlı, qiymət artımı ilə bağlı ciddi narazılıq var. Amma bu narazılıq Saakashvili partiyasına daha böyük güc qatmadı təəssüf ki, mənim gördüyüm bundan ibarət oldu. Natıq bəy, yəqin ki, izləyirsiniz Ukrayna prezidenti Zelenski bəyan edib ki, bütün qurumlarımız Saakashvili'nin işi ilə məşğul olacaq. Ancaq qeyd etdiyim kimi başnazir İrakli Qarabaşvili deyib ki, əgər Saakashvili Ukraynaya qayıtmaq istəyirsə, cəzasını tam şəkildə çəkdikdən sonra qayıda bilər. Bu halda Ukraynanın Saakashvili'nin işi ilə bağlı uğraşması bir nəticə verə bilərmi? Bilirsiniz ki, Gürcistan vətəndaşlığından Saakashvili imtina edib və Ukrayna vətəndaşlığını qəbul edib. Ukrayna vətəndaşlığını qəbul etməklə yanaşı, Ukraynada hökumət yanında qurumların birində çalışır. Yəni, məsləhət və islahat komissiyası qurulub, orada çalışır Zelenskinin yanında və faktiki olaraq dövlət məmuru sifətindədir Ukraynada. Bundan qabaq Odessa'da gubernator olub və digər vəzifələr daşıyıb. Ona görə də öz vətəndaşı olan Saakashvili'ni Ukraynaya qaytarılması ilə bağlı Ukrayna hökumətinin və Zelenskinin açıqlamaları normaldır. Amma mən belə düşünürəm ki, indiki zamanda, çox yaxın adlı günlərdə bunun həyata keçirilməsi mümkün deyil. Yəni, Gürcistanın indiki hakimiyyətinin, hökumətinin əlinə də bir şans düşüb ki, Saakashvili məsələsini bir dəfəlik həll eləsin. Yəni, o Domatlı qılıncı kimi bunların siyasətinin üzərində asılı vəziyyətdə qalmasın. Ona görə də çox güman ki, məhkəmə olacaq, məhkəməyə qədər buraxmayacaqlar Saakashvili'ni və məhkəmə qərarı verdikdən sonra, yəni onun məhkumluğu təsbit olunduqdan sonra məhkəmə qərarı ilə, ondan sonra Ukraynaya qaytarıla bilər və çox güman ki, senari belə olacaq və yaxın aylarda, yəni ola bilər yeni ilə qədər, ola bilər yeni ildən sonra, biz yenidən Saakashvili'ni Ukraynada görə bilərik. Çünki Gürcistan hakimiyyətinə də sərf eləmir ki, Saakashvili daim türmədə qalsın və daim Gürcistan arasında qalsın. Çünki bu, onun istər-istəməz reytinginin daha çox yüksəlməsinə səbəb olan faktora çevrilir. Ancaq yəqin izlədiniz, Saakashvili həbs olunandan bir gün sonra o dedi ki, mənim həbsim Putin sifariş verib. Bu halda Putin yaxud Rusiya onun həbsdən azad olunmasına imkan verərmi? Maraqlıdır da. Məsələn, Yurtsal Hökuməti nümayəndəsi də dedi ki, başnazirin müavini, Saakashvili'ni Putin göndərib Gürcistana. Yəni orada Moskva üzərindən, Putin üzərindən, çünki Moskvanın və Putinin reytinginin çox aşağı olduğunu və Gürcistan cəmiyyətinin buna olan reaksiyasını nəzərə alaraq, bunun üzərindən siyasət yürüdürlər əslində. Yəni hər iki tərəf. Ona görə də mən düşünmürəm ki, Putin üçün də, Rusiya üçün də Saakashvili hansısa bir problemdir bu dəqiqə, günün bugün. Çünki əgər son ayın ikisində olan seçkilərdə yeri gəlmişkən, onu da deyim ki, Saakashvili çox dəqiq bir taktika seçmişdi. Seçkiyə cəmi 2 gün qalmış Gürcistana gəlməsi, seçkilərə marağı artırdı, seçki iştirakçılığını artırdı. Gürcistanda son dövrlərdə ilk dəfə idi ki, yerlər seçkilərdə 52%-ə yaxın insan seçkilərə getdi. Seçki fəallığını xeyli artırdı, yəni kifayət qədər ciddi şəkildə təsir elədi və öz partiyasının da səslərini artırdı. Bunu da demək olar, çünki Tbilisdə çox güman ki, ikinci tur olacaq.
çok böyük ihtimal. İndi son nəticələr, rəsmi nəticələr 5-ci günə qədər açıqlanmalıdır. Və xeyri səsləri də artırdı. Bəzi şəhərlərdə hətta müxalifətin qalib gəlməsinə, meyr seçkilərində qalib gəlməsinə də səbəb oldu. Yəni bunu inkar etmək olmaz. Saakaşvilinin taktiki olaraq gedişi doğru idi. Amma qanun nöqtəyi nəzərindən baxsa, Gürcüstan hökumətinin əlində yeni argumentlər də yarandı ki, sərhəddi qeyri-qanunlu keçib. Yəni, əgər biz qanunçuluqdan danışırıqsa, qanunun aliliyindən danışırıqsa, o maddə ilə ittiham olunması artıq bunun dünya ölkələri tərəfindən də rəsmi, hüquqi argument kimi qəbul olunmasına da səbəb ola bilər. Çünki faktiki olaraq insan sərhəddi qeyri-qanunlu keçibsə, bu cinayət məcəlləsidir və cinayət məcəlləsinə görə də Gürcüstanda buna qarşı ittiham irəli sürülə bilər. Yəni buna görə də mən düşünmürəm ki, Qərb ölkələri, o cümlədən Avropa ölkələri, Amerika Birləşmiş Ştatları hansısa bir kəskin reaksiya verə bilər. Çünki Gürcüstanın indiki hökuməti nə qədər Saakaşvili tərəfdarları Ruspərəst hökumət, İvanaşviliyə Ruspərəst desələr də, amma açığını deyim ki, Gürcüstan hökumətinin atdıqları bütün addımlar, Saakaşvilidən sonraki bütün addımlar əksinə Avropa Birliyi ilə yaxınlaşmaq, NATO-ya yaxınlaşmaq, bütün tədbirlərdə, indi özünüz də yəqin gördünüz, rəsmi Gürcüstan bayrağı ilə yanaşı Avropa Birliyinin bayrağı da asılır. Hətta baş nazir çıxış edərkən belə Gürcüstan bayrağı ilə yanaşı Avropa Birliyinin bayrağını da asırlar. Gürcüstanda hər yerdə, o cümlədən Tiflisdə Avropa Birliyi bayraqları asılmışdır seçkilərdən qabaq. Yəni, Avropa Birliyi ilə, Avropa ilə inteqrasiya nöqtəsində Saakaşvili ilə indiki hökumətin elə bir fərqi yoxdur. Nat Bey, fikirlərinizdən belə başa düşürəm ki, Saakaşvilinin və yaxud onun rəhbəri olduğu Vahid Milli Hərəkət Partiyasının yenidən Gürcüstanda hakimiyyətə gəlməsindənsə indiki hakimiyyətin qalmasını düzgün hesab edirsiniz. Mən yox, səhv etmirəm. Yox, mən elə düşünmürəm, çünki bu Gürcü xalqının qərarıdır. Sizin qənaətiniz? Mənim qənaətim budur ki, indiki halda Saakaşvilinin partiyasının yetəri qədər nüfuzu və gücü yoxdur ki, tək başına Gürcüstanda hökumət qursun və yaxud da növbəti seçkiləri tək başına olsun. Mən düşünürəm ki, indi koalisiyalar yaranacaq, yeni koalisiyalar yaranacaq. Çünki təqribən 46... Amma üzr istəyirəm, 30%-dən çox səs toplayıblar, umumi seçkilər. Bəli, umumi seçki. Bu kifayət qədər yaxşı nəticədir. Çünki bundan öncəki Ümumi Respublika seçkilərində bundan az idi. 20%-dən biraz çox idi. Yəni, bir 10%-ə yaxın səs deposu artıb. Bu, koalisiyaların yaranmasına da əsas yaradır. Gürcüstanda həddindən çox partiya var. Yəni, son seçkilərdə, bələdiyyə seçkilərində 46 partiya qeydiyyatdan keçmişdi. Müxtəlif səviyyəli seçkilərdə iştirak üçün. Çünki onlarda biraz qəlizdir bələdiyyə seçkiləri. Bir mer seçkisi var, bir mer şəhər bələdiyyələrinə, məclislərinə seçkilər var ayrıca. Həm majoritar olmalıdır, həm proporsional olmalıdır. Biraz gəliz sistemdir, amma effektiv sistemdir yeri gəlmişkən. Çünki bütün kəsimləri əhatə edir. Tiflisdə 3%-lik bariyeri var, regionlarda 2,5%-lik bariyeri var, seçki bariyeri var. Yəni, çox maraqlı bir sistemdir açıq. Bu yeni sistem və bu qədər çoxlu sayılı partiyaların olması və Gürcüstan müxalif partiyasının, Saakaşvili partiyasının müəyyən qədər uğurunun artırılması növbəti seçkilər üçün koalisiyalara qapı açır. Bax, burada hə, maraqlı olacaq. Növbəti parlament seçkilərində əgər Saakaşvili böyük bir koalisiyanın yaradılması üçün addımlar atarsa, orada keçmiş baş nazir, nazirlərdən birinin partiyası kifayət qədər güclüdür. O da 7%-ə yaxın səs yığıb. Axaryanın bəli. Bəli, Axaryan partiyası 7%-ə yaxın səs yığıb. Digər yeni partiyalar var, gənc partiyalar var, hansılar ki, ilk dəfə idilər seçkilərdə iştirak edirlər. Yəni, Saakaşvili bunu bacara bilər. Növbəti seçkilərdə Saakaşvili və onun partiyası ciddi şəkildə koalisiya qurub parlamentdə böyük üstünlük qazana bilərlər parlament seçkilərində. Amma gürcülərin istəmədiyi nədir? İstəmədiyi odur ki, küçədən proseslər baş verməsin. Çünki Saakaşvilinin ümidi həm də ona idi ki, xalq 100 min, özü də demişdi ki, video müraciətində, Batumdan yayılan video müraciətində ki, 100 min insan Rustaveli küçəsinə, prospektinə çıxsa, bu hakimiyyətlə biz başqa cür danışacaq. Çıxmadı da, faktiki olaraq çıxmadı. Amma bugün yeri gəlmişkən deyim ki, saat 3-ə Saakaşvilinin saxlanıldığı həbsxananın qarşısında Mişaya azadlıq şüarından miting keçiriləcək. Bəli, haqlısınız, amma bu piket xarakterlidir. Yəni, orada məsələn 500 nəfər, 1000 nəfər insanın ola bilməsi ehtimalı yüksəkdir.
Ama sohbet ondan gelir ki, dünene gözlemleriydi ki, dünen Rustaveli prospektinde miting olmalıydı, büyük bir miting olmalıydı, olmadı. İki versiya var bununla da bağlı, ben dünen akşam ve bugün səhər oradaki dostlarla danıştım. Birincisi, Tbilisi'de hala bilinmir seçkilərin nəticələri. Eğer ikinci tura kalacaksa, Kafakaladze ile Sarkaşili partiyasının Nikameliya, o zaman ola bilər ki, 30'una təyin olunub ikinci turda, 30 oktyabra. O zaman ola bilər ki, seçkilərin nəticələrini gözləmək üçün aktiv aksiyalara bir pauza versin müxalifə. Ola bilər, yəni belə bir ehtimal var. İkinci bir ehtimal ondan ibarətdir ki, Gürcüstan hakimiyyətinə belə deyək, əlavə stimullar vermək istəmir müxalifət ki, baskılar və yaxud da həbslər davam eləsin. Çünki baş nazirin açıqlaması açığı o qədər də xoş deyildi. Saqaşvilinin çevriliş hazırladığını, orada ölüm faktlarının olması mümkünlüyünü səsləndirdi. Bu heç də yaxşı siqnal deyil. Bu o deməkdir ki, hansısa böyük miting olacaqdırsa, müəyyən provokasiyalar ola bilərdi və bu da Saqaşvili və onun partiyasının əleyhinə işləyə bilərdi. Ola bilər ki, oktyabrın 30-una qədər bir pauzanı biz şahid olduq. Onun saxlandığı cəzaevinin qarşısında ola bilər ki, həftədə bir dəfə, iki dəfə, üç dəfə piketlər keçirilsin. 50 nəfərli, 100 nəfərli, 500 nəfərli ola bilər, bu mümkündür. Amma böyük aksiyalar yəqin ki, oktyabrın 30-undan sonraki dövrə saxlanılacaq. Əgər doğrudan da Tbilisi kimi böyük və vacib şəhəri alsa, Gürcüstan müxalifəti, Saqaşvilinin partiyası qalib gəlsə, bu Gürcüstanda yeni siyasi dönəmin başlanğıcı ola bilər. Onu da deyim ki, Natiq bəy, yəqin məlumatınız var. İlkin məlumatlara görə seçkilərdə Gürcü Azərçı partiyası 64 şəhərin 44-ündə səs çoxluğu qazanıb. Paytaxt Tbilisi daxil olmaqla 20 şəhərdə yenidən seçkilər keçiriləcək. Siz də qeyd etdiniz ki, Tbilisi əsas əlimizin məqamını. Bu seçkilərdə Vahid Milli Hərəkatın qələbə qazanmaq şansını nə dərəcədədir? Aslı olacaq geridə qalan namizədlərin ikinci turda kimi dəstəkləməsindən. Çünki oradakı bəzi namizədlər var. 5%, 4%, 2%, 1% hətta səs yığıblar. Bu da az deyil. Yəni bu tipli seçkilərdə 1% hər şeyi həll edə bilər. Səsləri bölür. Bəli, səsləri bölür. Ona görə də yəqin ki, oktyabrın 30-una qədər hakimiyyət partiyası da boş durmayacaq. Yəqin ki, o da həmin o səs yığılmış namizədlərlə iş aparacaq, onlarla müəyyən koalisiyaların qurulmasına çalışacaqlar və nəticə itibarilə də o səslərin Kaxakaladzeya getməsi üçün çalışacaqlar. Bu aslı olacaq, yenə təkrarlayıram, o iki əsas namizəddən sonraki namizədlərin öz elektoratlarına hansı mesajların ötürülməsindən. Çox maraqlıdır ki, hələ suskundular. Bu siyasətin özünün bir alqoritmi var da, demokratik seçkilər olan, Gürcüstanda biz bunu yəni başqa iradlarla birgə onu da deməli ki, seçkilər kifayət qədər demokratikdir. Problemlər var mı? Var. Saxtakarlıqlar var mı? Təbii ki, var. Amma Azərbaycanla müqayisədə müqayisə olunmaz dərəcədə demokratik seçkilərdir. Demokratik seçkilərin də öz alqoritmi var. Bax, o namizədlərin heç biri hələ ki fikrini açıqlamayıb. Çünki siyasi sözün yaxşı mənasında siyasi alver üçün hələ zaman var. Yəni, iqtidar partiyası bunlara nə təklif eləyəcək, o səs yığan namizədlərə və onların partiyalarına, Saqaşvili partiyası nə təklif eləyəcək, bəlkə elə bir anlaşma olacaq ki, 3-cü, 4-cü, 5-ci yer tutan namizədlər, əgər müxalifətə dəstək versələr, onlar şəhər təsərrüfatının idarə olmasında müəyyən vəzifələr tuta bilərlər. Bu normaldır, bu dünyanın hər yerində siyasətin özünün qaydalarıdır. Və gözləyirlər ki, iqtidar partiyası nə təklif eləyəcək. Ola bilər ki, iqtidar partiyası da 3-cü, 4-cü, 5-ci yer tutan əsas o 3 nəfərdir. Onların yığdığı səslərə nəzərə alaraq, həmin partiyanın nümayəndələrinə hansısa vəzifələr təklif eləyə bilərlər, hansısa bir müəyyən koalisiyada yer almasını təklif eləyə bilərlər. Ona görə də hələlik suskunluqdur. Çox güman ki, oktyabrın 20-sinə, 25-inə artıq o namizədlər, yəni o keçmiş namizədlər öz seçimini açıqlayacaqlar. Amma hər halda mən düşünürəm ki, bu 20 şəhərin bəlkə də yarısını Saqaşvili tərəfdarları çox güman ki, qazanacaq. Batumi də çox yaxındılar, Tbilisi də şansları kifayət qədər güclüdür, başqa şəhərlərdə də var, Kutaisi də kifayət qədər güclüdür. Yəni, güclü olduqları bölgələr var. Amma çox təəssüf ki, bu seçkilərin nəticələrinə hesablanmış bir anlaşma var idi, xatırlayırsınızsa.
Bu anlaşmaya göre növbədən kənar parlament seçkiləri olmalıydı. Bəli. Halbuki 3 ay kalmış seçkilərə hakim partiya bu anlaşmadan çıxsa da, ama her halda bunu referendum kimi, müxalifət bunu referendum kimi təqdim edirdi. Çox təəssüf ki, bax, bu anlaşma yerinə yetməyəcək. Çox güman ki, növbəti seçkilərə qədər, növbəti 2024'dədir səhv eləmirəmsə, növbəti parlament seçkiləri, ona qədər növbədən kənar parlament seçkilərinin olması ehtimalı kifayət qədər aşağı düşür. Elə hakim partiyanın o anlaşmanı pozduğunu qeyd etdiniz Natiq bəy. Bildiyimiz kimi bu Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel gəlmişdi Gürcüstana, onunla bir yerdə imzalanmış. İmzalanmışdı. Bu Saakaşvilinin Gürcüstana gəlməsi bunlarla əlaqəli ola bilərdimi ki, hakimiyyət belə deyək Avropa İttifaqına dirsək göstərdi, sözün çobut mənasında desək. Yəni Saakaşvili bir zəmanət almadan qərbdən gəlməsi inandırıcıdır. Yəni burada maraqlı bir məqam var mı? Belə deyim, açıq cavab vermək olar ki, qərb yek cins deyil. Yəni bir mərkəzdən idarə olmuş anlayış deyil. Qərb ölkələrinin hərəsinin öz maraqları var, qərb strukturlarının öz maraqları var. Avropa Birliyinin başqa maraqları var. Gürcüstanın bir tranzit ölkəsi kimi və Rusiya ilə buffer zona kimi görür. NATO-nun başqa gözləntiləri var Amerika Birləşmiş Ştatlarının. Yəni, mən düşünürəm ki, Saakaşvili kimi təcrübəli siyasətçi təbii ki, o dairələrlə məsləhətləşir. Ola bilməz ki, elə otursun bir avtomobilin deyilənə görə ventilyasiya sistemində keçib Gürcüstana, otursun orada iki gün açsız keçsin Gürcüstana. Bu mümkünsüz görünür. Yəqin ki, təmaslar olub. Amma onu da nəzərə almaq lazımdır ki, artıq uzun illərdir Avropa Birliyi strukturları, dövlətləri ilə Gürcüstanın indiki hökumətinin, indiki hakimiyyətinin də kifayət qədər ciddi əlaqələri mövcuddur. Elə ölkələr var, məsələn, Polşadır, Macaristandır, Almaniyadır. Gürcüstanın indiki hökuməti ilə kifayət qədər sıx əlaqələri var. Əlaqələr olsa da o qeyd etdiyim kimi Şarl Mişelə bir etirazı, onun imzaladığı müqaviliyə, diyaloga hörmətsizliyi, bax, bunu yarada bilərdim bu vəziyyəti. Burada da maraqlı nədir? Şarl Mişel imzalamamışdı, amma onun iştirakı ilə imzalanmışdı. Burada söhbət nədən gəlir? Gürcüstanda niyə buna insanlar normal baxdılar bu anlaşmanın pozulmasına? Gürcüstanda ciddi bir təbliğat başladı həmin zaman ki, Gürcü cəmiyyəti, Gürcü xalqı o qədər mi geridə qalmış, o qədər mi qeyri-sivildir ki, Avropalar olmasa biz anlaşma yapa bilmərik, anlaşa bilmərik. Mütləq gərək Avropa mı bizi oturdursun bir masaya, Avropa mı bizi anlaşdırsın? Hakimiyyət partiyası çox belə maraqlı bir kampaniya qurdu bunun üzərində və ictimai rəydə də mən sizə açıq deyim ki, o anlaşmaya bir mənalı deyildi münasibət. Bir mənalı deyildi ki, necə ola bilər ki, Gürcüstan müstəqil dövlətdir və gürcülərin də belə sözün yaxşı mənasında özlərinin o belə yüksək aparılması xəsiyyətini də belə deyək nəzərə alsa, onlara çox pis təsir eləmişdi bir çoxla. Ki, necə ola bilər ki, biz gürcülər oturub anlaşa bilmirik, hansı Avropalı gəlir bizi bir masada otuzdurur, məcbur edir ki, anlaşın. Bu, burada gürcü arzusu, yəni hakim partiya, daha doğrusu hakim partiya daha maraqlı bir gediş elədi. Və cəmiyyətdən də ciddi təpki görmədi. Orada etiraz eləyənlər bir Saakaşvilinin partiyası idi və bir neçə qeyri-hökumət təşkilatları qrupları var ki, onlar etiraz elədilər ki, anlaşmanı bu qaydada pozmaq olmazdı. Amma hətta anlaşma qalsaydı belə, o anlaşmanın şərtlərinə görə yenə də oldu. Bu seçkinin indiki nəticələrinə görə təkrar seçkilər olmayacaqdı. Orada anlaşma belə idi ki, 40%-dən az toplasa hakim partiya. Amma hakim partiya 40%-dən çox toplayıb ölkə üzrə. Yəni onsuz da növbədən kənar parlament seçkiləri olmayacaq. Amma yenə təkrarlayıram, Avropa bir mənalı, bir mərkəzdən idarə olunan bir məkan deyil. Azərbaycanda da bununla bağlı kifayət qədər miflər var ki, elə Avropada bir kimsə oturur başda və hamıya deyir, hamı da eyni şey edir. Elə deyil. Qərb ölkələrinin öz maraqları var, qərb dövlətlərinin və qurumlarının hərəsinin öz maraqları var. Ola bilər Saakaşvilini dəstəkləyən qruplar da var. İndiki Gürcüstan hökumətini yaxından dəstəkləyən qruplar da var. Məsələn, bu da çox vacib elə. Məsələn, Fransa ilə indiki Gürcüstan hökuməti arasında kifayət qədər yaxşı münasibətlər. Doğrudur, bəli, Fransa əsillidir. Bəli, ona görə də mən düşünmürəm ki, bir mənalıdır bu məsələ. Mən düşünmürəm ki, Avropada kimsə əsəbləşib, Saakaşvili deyib ki, bizə dirsək göstərdilər, gedin də onları cəzalandırır. Elə siyasət daha qəlizdir. Yəni, belə çox primitiv deyil. Ona görə də mən düşünürəm ki, Avropa Birliyi ölkələrindən də bu seçkilərlə bağlı
görürsünüz özünüz yani ki izlersiniz ki ciddi tepki yoktur. Bəli, doğru. Hiçbir tepki yoktur. Hatta Avropa Şurası Parlament Asambleya ATƏT'den gelen, ODİR'den gelen müşahidəçiləri mən gördüm. Mən Polşalı, Almanyalı, İsveçli ve bir neçə ölkədən olan müşahidəçilərlə de görüşdüm ve danıştım o günlerde. Orada olanda seçkiye qədərki dönemdə ciddi pozuntuların olmadığını dediler onlarda. Onlar da dediler ve seçkidən sonra da hamısı normal bəyanatlar. Xırda şeyleri hansısa bir problemleri qeyd elədilər təbii ki. Haradasa bir nəfər, iki nəfərin yerinə səs verib, haradasa barmağı yoxlama doğru aparılmayıb, haradasa siyahılar dəqiqləşdirilməyib. Yəni bu seçkilərin nəticələrinə təsir edəcək amillər deyil. Çox sağ olun Atik bəy, təşəkkür edirəm. Mən təşəkkür edirəm.